Xəzər rayonu Qala qəsəbəsi Xaşaxona bağ massivinin sakinləri etiraz aksiyası keçiriblər. Sakinlər bildiriblər ki, etirazlarının səbəbi evlərinin qanunsuz tikili adlandırılmasıdır. Belə ki, sakinlərin sözlərinə görə onlara Xəzər rayon icra hakimiyyətinin nümayəndələrinin adından bildirilib ki, ərazidə tikilən evlərin hamısı qanunsuzdur, buna görə də sökülməlidir. Sakinlər deyirlər ki, ərazidə tikilən evlərin böyük əksəriyyəti 1990-cı illərin əvvəllərində inşa olunub. Burada yaşayanların əksəriyyəti Kəlbəcər rayonundan olan məcburi köçkünlərdir. Onları bu ərazidə qanunsuz olaraq məskunlaşdıqları deyilir. Bakı Şəhər Baş Polis İdarəsindən bildirilib ki, ev və torpağa aid olan sənədləri götürüb idarəyə gəlsinlər. Lakin sakinlərin heç bir sənədi mövcud deyil. Xəzər rayon icra hakimiyyəti evlərin qanunsuz olduğunu əsas gətirərək Bakı Şəhər Baş Polis İdarəsinə şikayət edib ki, cəmaat həmin ərazidə qanunsuz məskunlaşıb. Etirazçılar illərdir orada yaşadıqlarını və onlara heç bir söz deyilmədiyini, üstəlik kommunal xərcləri də vaxtı-vaxtında ödədiklərini deyir. Sakinlər etiraz olaraq noyabrın 5-i səhər saatlarında massivin küçələrinə çıxıb dinc etiraz aksiyası keçiriblər. Əraziyə polis patrul xidmətinin əməkdaşları gəliblər. Sakinlərə bildirilib ki, şikayətləri dinləniləcək və müvafiq tədbirlər görüləcək.